Deyir, bəlayı eşqizə ney gül, nədir divanəlik bildim. Bunu Əli deyir. Bəlayı eşqizə ney gül, nədir divanəlik bildim. Şəm oldu firqətin narı, nədir pərvanəlik bildim. Qılıb xudxudu bir qasid dəri Bilqeysə göndərdim. Baxanda çün Süleymana, nədir fərzanəlik bildim. Nə hudhud var qılan qasid, xəbər versin fərağından. Sönüb şəmsi qəmər sənsiz, nədir viranəlik bildim. Bəşər aşiq, xuda məşub, vəfadır cöhəri eşqin. Məhəbbət mülkünə vardım, nədir mərdanəlik bildim. Əcəb qafil sən, ey nasir. Deyir, zahanda olmasa gəlçi məhəbbət hər nə var olmaz. Nə çərxi səmbəri aləm, nə dövrü rüzgar olmaz. Düşər əflaka bir rəxnə bu hikmətdən kənar olsa, nə göylərdə qərar olmaz, nə yerdə ixtiyar olmaz. Dolanmazsa cəmi aləm, məhəbbətlə xəta ilə. Dolanmazsa cəmi aləm, məhəbbətlə xəta ilə. Nə torba bahri bar eylər, nə əbri bir qvar olmaz. Təbiyyət ki, gülü xarı bitirmiş bir budaq işdə. Əgərçi olmasa böylə, nə bülbül nəğməkar olmaz. Həyatın göhəri yalnız məhəbbətdir əzəl gündən. Həyatın göhəri yalnız məhəbbətdir əzəl gündən. Sevən aşiq bu sevdadan nə doymaz, nə bezar olmaz. Alışmazsa ürəklərdə günəş tək atəşi eşqin. Nə neydən bir nəva qoxmaz, nə təmbur, nə tar olmaz. Bəşər övladı vurmazsa məhəbbət mizrabın simə. Nə rast olmaz, nə şuur olmaz, nə seygahı qatar olmaz. Məhəbbət olmasa kimsə yetişməz kama dünyada. Məhəbbət olmasa kimsə yetişməz kama dünyada. Nə xəlləq, nə xilqət üçün, nə istəkli, nə yar olmaz. Məhəbbətsiz ürəklərdə vəfa axtarma, ey nasir. Məhəbbətsiz ürəklərdə vəfa axtarma, ey nasir. Vəfasız 100 il ömr eylə, nə fayda bəxtiyar olmaz. Çünki həyatda hər bir şey insana sevgi və məhəbbətdən başlanır. Çünki Allah Teala bu məhəbbəti biz bəşər övladına, insanlara verib, amma insanlar bu vergidən bundan imtina elədilər, bunun qədrini bilmədilər. Sözü verirəm. Ağa bir dənə oxusun. Şeyh Həbü. Bir bu axsaqqalı alqışlayaq, Aykənin nabiyyəsini. Bilsin, həqiqətən bu tarixi bir gündür, tarixi bir məclisdir. Bir hələ belə şey deyir, bunu vaxt gələr nəsillər, baxacaqlar bu kasetlərə, biz olmarıq. Amma bilsin, buradakılar üçün, bizim Talış bölgəsi üçün, Cənub bölgəsi üçün, Ağa Kərim Nafiz gəlmişdi Talışa. Yubiley ki, Əli Nasirin məclisində iştirak edirdi. Ama buyur. Akşam mehre tabiben söyledim derdim devasın görmeyedim. Her tabiben söyledim derdim devasın görmedim. Mehneti derdi
aləmin heç intihasın görmədim. Bu cahanın bir həqiqi aşinasın görmədim. Hər kimin çəkdim cəfasın, bir vəfasın görməyədim, görməyədim. Şövrini çəkdim əbəz hər nə kəsib bəttinəti. Şövrini çəkdim əbəz hər nə kəsib bəttinəti. Payım alı oldum axır gərdişi kəm fürsətin. Həm rəfiqi, həm dəmin, yarın həmi, həm söhbətin. Hər kimin çəkdim cəfasın, bir vəfasın görməyəndim. Aman ayəyə. Əski qolmaqdan mənim, gündən günə artır qəmim. Olmadı, olmadı dünyada hər giz, bir vəfalı həm dəmim, hər kimin çəkdim cəfasın, bir vəfasın görməyədim, görməyədim. Ey nişat oldum dəmi, his ilə sərgərdan haran. Ey nişat oldum dəmi, his ilə sərgərdan haran. Olmadı deyim cəhər giz gərdişi dövran haray. Ya əmir əl ömrünün heydər şəhi mərdan haray.
Ya əmir əl-əmrin, heydər, şəhi mərdən haray, hər kimin çəkdim cəfasın, bir vəfa